Salam, hər vaxtınız xeyir olsun Kanal 13-ün dəyərli izləyiciləri. Ağənsə Sultanov ilə günün sonu verilişinə baxırsınız. Verilişimizin bugünkü qonağı Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Hoş gördük Hafiz müəllim. Çox sağ olun. Hafiz müəllim, bugünlərdə sizin verdiyiniz bəyanat, belə deyim, heç də bir mənalı qarşılanmadı. Dediniz ki, Azərbaycanda yeganə, tək müxalifət partiyasısınız. Xahiş edirəm, bu barədə bir qədər ətraflı danışaq. Çox sağ olun. Bilirsiniz necədir? Bugün Azərbaycanda elə bir durum yaranıbdır ki, o cümlədən Azərbaycanın ətrafında olan regionlarda elə bir durum yaranıbdır ki, bugün xalqın həqqi sözə, düz sözə, ona düz istiqamət göstərən insanlara, siyasilərə ehtiyac var. Amma mən çox izləyirəm bu prosesləri. Çox təəssüf keçirirəm ki, Azərbaycanda bugün özünü ana müxalifətə adlandıran, dədə müxalifətə adlandıran və Azərbaycan xalqının başına bugünə qədər aldadan bir kəsim var idi və bu kəsim millətimizin bu dar günündə son bu qiymətlərin artması ilə bağlı, ölkədə gedən bu siyasi proseslərlə bağlı həmin qurumlar elə bil yox səviyyəsində oldu. Yəni, bilsə nətərdir, demokratik bir cəmiyyətdə yarışırıq. Azərbaycanda kifayət qədər bu proseslərdə demokratik bir, belə deyək, açılım var, demokratik abu-hava var. Demirik indi başqa dövlətlər, Avropa dövlətləri kimi, Qərb dövlətləri kimi. Burada hər bir insan öz sözünü deyir. Amma mən çox təəssüf keçirdim ki, bizim bu günə qədər yeni müxalifəti imkan verməyən, formalaşmasına imkan verməyən qüvvələr səslərini çıxartmadılar və mən belə düşündüm. Apardığım təhlillər bunu göstərdi ki, bu müxalifət yoxdur. Bu müxalifət hakimiyyətin daxilində olan separatçı qüvvələrindən, satqın qüvvələrindən, korrupsioner qüvvələrindən bircə əməldə işləyirlər və hər an Azərbaycan dövlətinə, dövlətçiliyinə zərbə vurmağa çalışırlar. Və millətin bu günündə də heç bir fikir ortaya qoymadılar və millətə sahib durmurlar. Və bu günün özündə də vəziyyət ağırdır və millətə sahib durmurlar. Bu baxımdan mən 3 dəfə prezidentliyə namizəd olmuş bir şəxs kimi, gələcək Azərbaycanın bir prezidenti kimi xalqıma müraciət elədim və bu missiyanı üzərimə götürmüşəm. İndi hər halda Azərbaycanda müxalifət nədir, onu da bu millət görəcəkdir və bu hakimiyyətin içində bu korrupsioner məmurlar da görəcəkdir və onlarla şərik, hansı ki bizim hakimiyyət daxilində məmurlar çox böyük biznesləri, şərik qəzetləri, şərik saytları, şərik partiyaları var və hər dəfə istənilən prezidentə təzyiq göstərməkdən ötəri əllərində bıçaqlar var. Və mən də bu stereotipləri dağıtmaqdan ötəri bu missiyanı öz üzərimə götürmüşəm və xalqımın önündəyəm. Ölən gününə qədər xalqımla bir yerdə olacam və Azərbaycanda bugünkü milləti bu kökə salan rüşvətxor, korrupsiya bulaşmış məmurlarla da axıra qədər mübarizə aparacam. Bilirsiniz nətərdir, xanım, ölkədə bugün belə bir abu-hava yaranıbdır ki, hər bir şeyi birinci şəxsin üzərinə atmaq istəyirlər. Bu çox pis tendensiyadır. Elə bil ölkədə bu Azərbaycanı idarə edən elə bircə nəfərdir. Onda belə çıxır ki, bu hökumət nəyə lazımdır? Nazirlər kabineti, bu prezident aparatı nəyə lazımdır? Niyə bütün Azərbaycanda o bayaq deyirsiniz, sual verirsiniz ki, niyə müxalifət deyirsiniz təhmənim? Bəli, mənəm. Niyə o birisi qüvvələr heç vaxtı bir dənə məmurun adını çəkmir? Azərbaycanı bu günə salan belə deyək, Nazirlər kabinetinin adını çəkmir və digər. Ancaq yapışırlar bir prezidentin yaxasına. Bu, bilirsən, ədalətsizlikdir. Onda bax, bu Nazirlər Kabineti, bu qocalar evi kimə lazımdır? Yeri gəlmişkən o sualı vermək istəyirdim ki, siz demişsiniz ki, Azərbaycanı bugünə salan hökumətdəki qocalar evidir. Bəli, mən yenə bu fikrimdəyəm və sizin bu telekanaldan da istifadə edib yenə deyirəm. Azərbaycanı bu köşə salan qocalmış, başları kiflənmiş hökumətdə bu Nazirlər Kabinetidir. Onun da başında Artur Rəssizadə durur. Artur Rəssizadə bilməlidir ki, Azərbaycan xalqını bu köşə salmağı onu o tərəfdə, o dünyada Allah da bağışlamayacaqdır. Bilirsiniz nətərdir? Bunlar komünist təfəkküründən böyümüş insanlardır. Bugün ölkə dünyada gedən proseslərlə nəyəkləşə bilmirlər. Özləri də xəstədir. İndi mən siz gördünüz, Artur Rəssizadə bir dənə xaricdən, bir dənə bizə Azərbaycan qadın prezident gəlmişdi. Bəzən həməşə xəstə olur. Elə ki, o gəldi, bulvarda onun yanında elə bil ceyrana dönmüşdü. Yaxşı, sən belə sağlamsansa, niyə bir dəfə çıxıb bu rayonlara bir getmirsən, görmürsən ki, rayonlardakı vəziyyət nə yerdədir? Yəni, qocalar evi bugün Azərbaycanın gələcəyi ilə, onun
gələcəyə aparan ümidlərlə yaşaya bilmir, ideya verə bilmirlər. Hamısının belə deyək də başları kiflənib keçmiş komünist təfəkkürünə yaşayan insanlardır. Və hamısı da bugün mənim əziz qardaşıma prezidentə xəyanət edirlər. Qoy çəkilin kənara da nə istəyirsiniz? Avrının hismətiniz olsun, geçsinlər istifa versinlər. Ərzələrin qasına çıxsınlar, geçsinlər. Məsələn, bugün Azərbaycanda bir 6-7 ay bundan öncə mən sizin bu studiyada bir dəfə də demişdim. Azərbaycanın istehsal sahələri yoxdur. Kənd təsərrüfatı batıb gedibdir. Amma kağız üzərində hər şey əladır. Məsələn, çox paradoksal bir mənzərə yaranır. Dünyada, Avropada, Qərbdə taxılın qiyməti azalır. Azərbaycan Respublikasının prezidenti xalqını sevdiyinə görə keçən il ondan qabaqki illəri taxıla olan əlavə dəyər vergisindən 18% subsidi götürdü. Azərbaycanda yenə çörək qiymət bahalaşma gedir. Kənd təsərrüfat naziri çıxdı televizyonda yalan danışdı ki, Azərbaycan xalqını biz taxılla, unla tam təmin edirik. Siz təsəvvür edin, necə təmin edirik? Keçən il 300 milyondan artıq pul Azərbaycan xaricdən taxıl almasına pul verdi. Onda sual olunur. Hörmətli Ziya Məmmədovun oğlunun qaynatası Heydər Əsədov. Sən niyə yalan danışdın? Niyə yalan danışdın? Çörəkənin gedib prezidentə xəyanət edir xaricdə. Gedir Anar Məmmədov anti İlham Əliyev koalisiyasında Qərbdə, Avropada nə qədər İlham Əliyevə xəyanət edən insanlar var, onun hamısını maliyyələşdirməsindən məşğuldur. Bunu mən rəsmi şəkildə deyirəm. Bunu dəfələrlə mən demişəm və məndən bunu soruşublar və mən sübut eləmişəm. Ziya Məmmədovun o özü bu gün deyir ki, mən Trampla dostum. Trump'la iş birliğim var. Nədir, sən bununla prezidentə təzyiq göstərmək istəyirsən? Yəni, mənim arxamdır. Nə olsun, mən də Trump'la dostum. Trump'la əlaqələrim olur. Bunun nə dəxili var Azərbaycana? Sənin xalqdan uğradığın rüşvətləri, özün, Qudan, Heydər Əsədov Azərbaycanı uçuşa salıbdır. Gəlin görək, bəyəkçi sözə bir də qayıram. Bugünkü müxalifət bizəci bunu deyirmi? Yox. Hamısı yapışıb İlham Əliyevin yaxasından ki, İlham Əliyev belədir İlham. İlham Əliyev bir nəfərdir, nə eləməlidir? Bütün günü axşama tana Sərhəd rayonlarında gedir qaşqınlarla çörəyini yeyir, gedir Sərhəd rayonlarında evləri təmirlətdir. Bu bir nəfərdir. Ətrafı da buna xəyanət edir. Mən bu xəyanətə qarşıyam. Onlar heç birindən mənim elə bir ədavətim də yoxdur. Əslində düşəndə salam mələküm də var. Amma bunlar bu millətə xəyanət edirlər. Aydın da, Hafiz müəllim, belə bir sual vermək istəyirəm. Siz həm də diqqətə çatdırmışsınız ki, nə zaman xalqa müraciət etsəniz, onlar sizin arxanızca meydanlara gələcək. Bu əminlik hardandır və vəziyyəti düzəltmək deyəndə nəyi nəzərdə tutursunuz və indi də qeyd etdiniz, bütün çıxışlarınızda da Prezident İlham Əliyev mənim əziz qardaşımdır deyirsiniz. Mən bunu gizlətmirəm və gizlətməyəcəm də. Ölən günümə qədər mən İlham Əliyevi müdafiə edəcəm. Niyə? İlham Əliyev tək bir nəfərdir. İlham Əliyev çalışır ki, ölkədə iqtisadi islahatlar gedilsin, siyasi islahatlar aparılsın, ölkə xalqının maddi rifah halı yaxşılaşsın. İlham Əliyev fərman verir mənim qardaşım. O fərmanı Nazirlər Kabinetində 2 aya, 3 aya yerinə yetirməkdən ötəri vaxt qoyur. Siz inanırsınız ki, bir illərlə o fərmanlar yerinə yetirilmir. Bu çox ciddi məsələlərdir. İkinci bir tərəfdən, mən niyə qardaşımı bu da bilirəm? Axı İlham Əliyevdən əlavə ikinci bir şəxs varmı ki, gələ bu ölkədə bugünkü vəziyyətə düzəldə? Yoxdur. İndi siz görün, mən... Sualımı yəni belə verdim ki, Hafiz Hacıyev Prezident İlham Əliyevə qarşı deyil, konkret şəxslərə qarşı bu qarşıdır. Yox, qətiyyəm mən. Biz siz necədir? Mən bugün də deyirəm. Mən bugün qardaşım prezidentdir. Mən də 3 dəfə prezidentdən namizəd olmuşam. Qardaşımdan sonra da mən olacam. Bunu o yandakı o rüşvətxor, korrupsiya bulaşmış məmurlar bilsinlər və elə düşünməsinlər ki, onlar bugün İlham Əliyevə xəyanət edir. O xəyanət, belə deyək də, əvəzsiz qalacaqdır. Açıq onlara mən deyirəm. Bunlar çəkilsinlər, keçsinlər ərzələrini, versinlər, istifa versinlər. Məsələn, siz təsəvvür edin, bugünlərdə qazın şığın qiyməti qaldırıldı. Buna ehtiyac var idimi? 300 milyon qazdan, şıxdan bu qaldırılandan pul gəlir. Belə sualı verəcəkdim. Yəni, Tarif Şurasının qazın, işığın pulunu qaldırmağa ehtiyac var. Qətiyyən yox idi. Qətiyyən yox idi. Mən gəlirəm elə o məsələlərin üzərinə. Siz təsəvvür edin, bu 300 milyon nə qədər böyük puldur ki, bunu qaldırır, özdə qışda qaldırırlar. Görün, İlham Əliyevə xəyanət edən qüvvələr, həməşə mən demişəm, xəyanət başalıb gedir. Təxribat başalıb gedir. Bu qışın günündə bu qazı qaldırmağa ehtiyac var idi mi? Bu işi qaldırmağa, bunu heç olmasa yayda eləyərdilər, yayda eləsələr. Adam bilməzdi, az istifadə edirlər, şıxdan da istifadə edirlər, qazdan da istifadə edirlər və cəmaata o qədər güc düşməzdi. Siz təsəvvür edin, o Tarif Şurası deyilən bir şura var, orada yığışanların əksəriyyəti cinayətkardır. Deyim,
Orada İltimas Məmmədov var. Bugünlerde özünüz bilirsiniz ki, bu Rabitə Nazirinin işində gedən bu korrupsiya, rüşvət, elə bir dədələrinin malı olubdu, ortaya qoyub bölüblər. Deyirlər ki, 1,5 milyon verdik İltimas Məmmədova. Respublikanın hüquq mühafizə orqanları bunu dindirilməliydi və aparıb içəri qoymalıdır. Deməli, bu adam hər gün 10 dəfə ölüb dirilir ki, saçamı tutacaqlar. Bu Azərbaycan xalqına işləyərmi? Nədir burada məsələ? Bunlar çalışırlar ki, cənab prezidentin başladığı işi yarım qoysunlar. Niyə? Niyəsi nədir? Qoy mənim xalqım bilsin. Keçən il yadınıza gəlirsə bu studiyada mən dedim, cənab prezident bu birinci devalvasiyada müəyyən göstərişlər verdi, rayonlarda mitinglər başladı. Həmin mitingləri eləyən kim idi? Məsələn, Füzulidə şəhər nümayəndəsi, icra hakimi nümayəndəsi mitingin başında dayanmışdı. Bunlar eləyirdi. Bunlar prezidentə təzyiq göstərirlər ki, bax sən bizi tərpəssən, məmur təbəqəsi, qocalar evi, tərpəssən Azərbaycan xalqını qaldıracaq ayağa və səni devirəcək. Məsələnin mahiyyəti budur. Və prezident də həqiqətən görür ki, rayonlar qalxır, sıraz qaldırırlar. Məmurlar, yerli nazirlər var, milyardları var, trilyardları var. Hamısı o qədər varlanır ki, xanım. Bugün o qədər var, hamısı prezident arzusundadır. Hamısı bu prezident yaşayırlar, yatırlar, dururlar ki, mən prezident olacağım. Biri deyir, mən Trump'la dostam. Biri deyir ki, həmin adam göndərir buradan Rusiya prezidentinə minnətçi göndərir. Dağıstanın prezidentinə qardaşı deputatı, keçmiş deputatı minnətçi göndərir ki, məndən yaxşı prezident olar. Konkret adlar çıxır. Rüzgar Məmmədov. Niyə göndərirsən sən qardaşını Dağıstan prezidentinin yanına? Niyə deyirsən, oğlunu göndərirsən, oğlun gedir Amerikada, senatda, kongresdə deyir ki, mənim dədəmdən yaxşı prezident olmayacaq. Bunlar prezidentə işləyərmi? Bunlar da hər an çalışırlar ki, xəyanət eləsinlər. İndi Azərbaycanda bugün dollar qalxır qalsın. Bizim dollardan kartoşka almırıq ki. Hani bizim kartoşkamız? Nədir? Kəndisələr naziri kimdir? Ziya Məmmədovla qudadılar. Ziya Məmmədovun oğlu kəndisələr nazirinin qızını alıbdır. Bu adam gedir xaricdə prezidentin əleyhinə işləyir. Bu Azərbaycanda niyə nazir oturmalıdır? Və yaxud da ki, bu günlərdə gördünüz pensionerlər məsələsini. Səlim Müslümovun gedirlər, Zeytunluqda 5 mərtəbəli bir dənə özünə villa tikdirir. Heç keçmişdə uşaqların elə bir şey yoxdur. Bunu həmin tərəfdə olan bir polis işçisi mənə çatdırdı bu məlumatı. Ki, belə bir şey var, Havs müəllim. Siz ədalətli bir adamsınız, siz bunu çatdıra bilərsiniz qardaşınıza ki, vəziyyət belədir. Sözümüz yani prezidenti nəzərdə tutur. Bəli, bəli, prezidentə çatdıra bilərsiniz ki, bu vəziyyət belədir. Mən dedim, mən bunu gedim gözümlə görüm, ondan sonra bu məlumat elə-belə. Xanım, sizi inandırım, gedirsən, baxırsan ki, bu adam bu 5 mərtəbəli villanı ayda aldığı 1700 manatla necə tikir? Tam bir durub, bugün də deyir ki, görün nə qədər saymamazlıqdır. Bugün də deyir ki, nə qədər Azərbaycanda villalar var yazın mənim bəğrimə. Örgənifdir, keçmişdə bir bank işçisi vardı, adını çəkmirəm. Getdi ona bu cür dayaq durdu, pul aldı, gəldi vəzifəyə. İndi də bugün bu pensiyasılarından 50-50 işləyir. Bunların hamısı xəyanət deyil, bəs nədir? Xəyanətin qaş gözü olur. Yəni bu məmur təbəqəsi, bax bugün mənim əziz qardaşım prezidenti xalq arasından, nüfuzdan salmaqdan ötər, əllərinə nə gəlirlərsə hamısı illər. İndi küçələrdə bax, indi hamımız Allah'a şükür küçələrdə. Bir adam başqa bu qocalar evində bir dənə adamın adını çəkirmi? Hamı deyir prezident hara baxır. Demirlər ki, Heydər Əsədov hara baxır. Ət kilosu 12 manata, 11 manata qalxıbdır. Bunu deyən yoxdur. Ancaq onu prezidentdən yapışırlar. Bu böyük bir ideologiyadır. Böyük bir təxribatdır. Axı bu dövlət bizimdir. Bu millət bizimdir. Nə eləyək indi bunların hərəsi, Allah bunların burnundan gəlsin. Heydər Əliyev rəhmətliyin hesabına, İlham Əliyev hesabına milyardlar yığıblar. İndi o günləri deputatlardan da çox sağ olsunlar. Mənim 5 il, 3 ildə apardığım mübarizənin sonu olaraq onlar da dinləndi. Qardaş, nə qədər villa olar? 300 milyon pul nədir? Qazdan, sudan gələn pul olacaq. Qazdan, işıqdan bu hansı ki, indiki bu cəmaatı vəlvəliyə salıb. Azərbaycanda elə bil bir zəlzələdir. Bu saatçı ham ondan danışır. Vəziyyət çətindir. 170 manat alan pensioner nətər o qazın, işıqın pulunu versin? Niyə bunların yaxasından yapışmır? Hamı deyir, prezident hara baxır. Yəni, məsələnin mahiyyətini elə gətirib qoyurlar ki, prezident islahatlara başlamaq istəyir. Qadr islahatlarına, siyasi islahatlara, nə bilim, iqtisadi islahatlara. Bunların bir məqsədi var ki, başını prezidentin elə qataq ki, prezidentin başı qarşısında bu daxili çəkişmələrin qarşısında olmağa prezident bu məsələlərdə fikrini yayındırsın və imkan verməyək ki, islahatlara geçsin, millətinin bu gələcəyi naminə bu daha çox işlər görsün. Məqsəd budur. Burada bunların yeganə məqsədi bundan ibarətdir ki, ancaq prezidentin başını qatmaqdır. Hafiz müəllim, bunu da üzr istəyirəm, heç bir müxalif partiya, o insanlar o partiyalarda bir yerdədirlər.
Mesela ben at çekmek istemiyorum. At çeksem onları şereflendirerek. Bir özünü dede şurallandırır, bir özünü ne bileyim, ne parti adlandırır, ne gayrı. Onların bircəci, bircə dənə memurun adı. Ona göre ki, o memurların, bunların el o memurların cibindədir. Bunların hamısını mən gözəl bilirəm. Mən bu konuyu çox yaxşı bilirəm. Bu baxımdan. Bunlar da olublar bu tərəfindən əl bir ölkə. Bax, gəlib, bax, belə bir kritik duruma gəlib çatıbdır. Ona göre de mənim apardığım mübarizə ondan ibarətdir ki, mənim xalqım bilsin, hər şeyi prezidentdən yapışmayın. Konkret hədəfə getmək lazımdır. O, hansı ki bu milləti bugünə salan məmurlar var, İqtisadi İnkişaf Naziri var. İqtisadi İnkişaf Naziri hara baxır, niyə yalan danışır? Kəsbat Nazir niyə yalan danışır? Hani sənin istisalın? Neçə illərdir bu bizə prezidenti alladırsınız ki, hər şey əladır. Əla olan dövlətdə niyə bugün hər şeyin qiyməti qalxıb çəllə çarxa? Dollar bugün 1 manat 80-ə 2 manata qalxıbdır. Axı bu kətdə, kolxozda su yox, savxozu yox, rayonda iş yeri yoxdur. Bu millət nə eləməlidir? Bax, məsələnin mən bunu pisiyəm. Və onunla da başlayırlar mənə hədələmək ki, sən öldürtdürəcək. Hə, Səlim Üstün, sən mənə nəyimi öldürtdürəcək? Sən nəsən ki, sən mənə öldürtdürəsən? Hə, sən kimsən? Sən cinayətkarın birisən. Mən Respublikanın baş prokurora xahiş edirəm Zakir müəllimə ki, həmən o saytlarda gedən villanı Zeytunluqda gəlsinlər, yoxlasınlar. Yoxla görə bir 200 manatla, 2000 manatla bu villanı, 10 milyonluq villanı hardan tikibdi? O pensiyaçıların cibinə girib, o satılsın. Pensiyasılara verilsin, qaytarılsın. Siz inandırın, mənə deyirlər. Siz mənim girin saytıma baxın. Mənim Facebook'a. Milyonlar anadan mənə müraciət edir gündə. Yaxşı, pensiyonerlər, 200 manat pensiyoner alan bir dənə dərmanı pul tapır. Hardan alır bu villanı tikir? Nəyinlə, hansı pulun hesabına? Bak, bunu yoxlamaq lazımdır. Hərəsi dağın başında bir villa, hər kətdə bir villa, nə bilim Şamaxıda 10 villa, nə bilim başqa yerə edib. Bu qədər ölkəni dağıtmaq olardı mı? Sizin vicdanınız yoxdur mu? Niyə yaşdınız siz bu qədər? Oğlanların arasının altında 10 dənə maşın xarici, bir-birinin belə dəyiş, yarışa giriblər. Elə maşınlar, ailə var ki, onu, məsələn, görürsünüz özümüzdə saytlara çəkib qoyurlar. Kolleksiya yaradıb, bəlkə 10 milyon, deyil 10 milyonu verək bu 300 milyonu əvəzləşdirək də nə qədər şey? Hər nazir. Bu rəhmətli Heydər Əliyevin devrində oğradıqları puldan və İlham Əliyev hesabına yığdıqları puldan bircə milyardan qoyub fond yaratsalar heç bugün bu ölkədə bu vəziyyət yaranmazdı. Sizi inandırım xanım, nazirlərin hərəsinə 5 dənə maşın sulujevini saxlar və pul bura gedir də. Arvadını aparır, qızını işdən gətirir, oğlunu dərsə aparır. Bu cür talançılıq mı olar? Sizə bu milləti nə yerinə qoyublar bunlar bu milləti? Bu millət yersizdir. İndi bu müxalifət mənim, indi gəlsinlər məndən hesablaşsınlar. Hesablaşacağım sizden. Yaxın vaxtlarda miting elan eləmişik. 100 minləri yığıb, xalqa elan eləyəcəm ki, ay millətim, bu günahın hamısı qozalar evində toplaşanlardadır. Siz prezidentdə heç bir günah görmüyün. Prezident bir nəfərdir. Nə yapışırsınız prezidentin yanında? Əminsiniz mi 100 minlər Hafiz Hacıyevin arxasınca gələcək? Hər halda mən bu işə başlamışamsa, Azərbaycan müxalifətinin, indi mən başında duracağım. Mən demirəm nə dədə müxalifətəm, nə ana müxalifətəm. Siz gördünüz. Bir əsl ses... müxalifət. Bəli, mən millətimin, mən xaricdən nə xarici kəşfiyyatın müxalifəti deyiləm, nə gedib Johnların, nə Kennedylərin müxalifəti deyiləm. Mən millətimin ürəyindən keçənləri deyən, onun qayğısına qalan, onun belə deyək, yaxşı günündən, pis günündən yaşayan bir insanım. Da gedib mən Amerikadan göstəriş almayacağım, nə də Avropadan, nə qərbdən ki, gündə siyasi məhbusların sayını artırıb pullar veriləməyəcəm. Mən millətimlə oturub duran bir insanam, millətimlə belə deyək, dərdlərinə şərik olan bir insanım. Onu da görürsünüz ki, hamı da görür ki, həyatımı qurban vermişəm o millətin yolunda. Mən bilsə nətərdir, elə bir insanam ki, bu yaşımda mən istəmirəm ki, mənim bundan sonra Azərbaycan müstəqilliyi təhlükə altına alsın, başqa dövlətlərin təzyiq göstərsin. Məsələn, müxalifət nə eləyir? İndi o dediyiniz müxalifət. Xaricilə birləşib silinləşib prezidenti təzyiq göstərsin. Niyə? Niyə? Niyə Avropadan gələn İmenino 2 nəfərlə, ya Amerika İmenino 2 nəfərlə görüşür? Azərbaycanda bəyən müxalifət mi yoxdur? Məndən 3 dəfə prezidentliyə namizəd olmuşam, gələcəkdə Azərbaycan prezidenti mən. Siz niyə məndən məsələn görüşmüş? Ona görə ki, onların biz tapşırığını yerinə yetirmiş. Biz xalqımızın içindən gələn fikirləri deyirik, ona qarşı mübarizə aparırıq və ölkə dövlət başçısından müdafiə edirik. Gəlin dövlət başçısını müdafiə edək. İndi bax, yaz gəlir. Hansı, məsələn, istehsal sahələrində nəsə iş görülübdür? Kənd təsərrüfatının bünövrəsi indən qoyulmalıdır, taxıl indən əkilməlidir, kartoşkası indən əkilməlidir. Yoxdur. Gələn il yenə bundan da pis vəziyyət olacaq. 2017-dən bundan da pis vəziyyət olacaq. Mən də üzümü qardaşıma tut, deyirəm ki, qardaş, indi vitse prezidentlər yeri tənimirsən, birinci vitse prezident. Məni gət, otur orada, get bir ay ofiske, dincəl. Sən gələnə qədər bunları mən elə düzəldim, sözləri də qalacaqlar pis gündə. Onunla görəsən, gəl Azərbaycanda ondan sonra necə ürəyin istilə də işini gör. Bunlar bizə nətərdir, imkan verirmirlər prezidentə. Hamısının milyardları var, hamısı da xaricdə özünü ağa axtarır. Gedim mən filan
prezidentə minnətçi göndərirlər ki, məni gətir prezident elə. Məsələn, Ziya Məmmədov, burdan Trump'a şey adam, neçə yüz milyon oraya pul keçiribsən. Sən o pulu hardan al keçiribsən onun seçki kampaniyasına? Niyə? Nədir? Nə istəyirsən? Prezidentə təzyiq göstərmişsən? Bu mümkün deyil, onun mənim kimi qardaşı var. Həyatımı qurban vermişəm. Gəlin, döşdəşək. Gəlin, çıxın, görürüm, siz nə iş görürsünüz bu xalq üçün? Hardan alırsınız siz o pulları? Dədənizin keçmişdə bəlkə, nə biləm, xanı olub, şahı olub, biz bunu bilmirik bəlkə. Hafiz müəllim, Milli Təhlükəsizlik Naziri vəzifəsindən azad ediləndən sonra həbslər başladı, məhkəmə prosesləri indi də davam edir və bir ay gecə gündüz işləyib ailəsinə halal çörək pulu aparan insanlar bu məhkəmələrdə, bu həbslər zamanı açıqlanan faktlardan dəhşətə gəldilər. Siz söhbətinizin əvvəlində saytlar məsələsinə toxundunuz. Belə məlum oldu ki, bunların həm idarə etdikləri saytlar var, qoçu dəstələri var və 10 milyonlar paketlər üzə çıxdı, aylıq verilən pullar. Bu barədə danışın. Xarım, mən dedim də, siz görürsünüz, Milli Təhlükəsiz Naziri Azərbaycanda nə oyunlardan çıxdı. O, Akif Çovdarovun bugün o sahədə məhkəmələr gedir və Rabitə Nazirliyinin gedir. Bunları biz demirik, şər atmırıq, biz böyükdən atmırıq ki, bu qocalar evinə. Məsələn, Rabitə Nazirliyində elə bil, o türmələrdə apşaq sistemi var da, o formada Azərbaycanın sərvətləri. Nazir deyir ki, mənim aylıq xərcim 300 milyon olubdur, 300 min olubdur. O birisi onun üzünə durur ki, mən paket gətirib verirdim, ayda bana 50 min verirdilər. O birisi deyir ki, İltimas Məmmədov ev tikəcəkdi, 1 milyon yarım mən ona verdim. Elə bil, dədələrinin pulları olubdur, yığıblar ora qayıdıb bölüblər. O cümlədən Milli Təhlükəsizlik Nazirliyində. Yəni, biz siz nətərdir? Və yaxud da siz götürün, Beynəlxalq Bankın prezidenti deyək, direktoru deyək, onun məhkəməsində. Məhkəməsində. Məsələn, o deyir ki, 7 milyard, 8 milyard Maliyyə Naziri filan yerə. Ha, qardaş, bunu niyə yoxlamırsınız? Bu pul Azərbaycan xalqının puludur. Ona görə bugünə qalmışdır. Bu pul köydən zətdən tökülmürdü. Neftin puluydu, gəlmişdi. Biz yeni iş yerləri açmalıydıq, yeni zavod, fabrik açmalıydıq, o birisini, bu birisini eləməliydik. İndi sağ olsun, cənab prezident, açıbdır. Açdıqların da məmurlar qoymur işləməyə. Yəni, görürsünüz ki, istintaq orqanlarında açılan faklar nə qədər böyük milyardlar Azərbaycandan gedibdir. Məsələn, bugün özü adını sahibkar qoyulanlar var, 800 milyon alıb, bugün onu vermir. Nədir, nədir? Bunun kiminsə qardaşı haradasa nazirdir, bu bunu pakribat edir. Azərbaycanın pullarını dağıdıb yeyiblər, xaricdə villalar alıblar, zavod tiflər, fabrik tiflər, qədər gedin gətirin də. Xaricə yediniz pullardan, mən nazirlərə özümü tutuyorum, vicdanınız olsun, Allahınız olsun. Heç olmasa, yediğiniz çörəyə hörmət edin. Bu prezidentin hesabına yığıbsınız, mənim qardaşım İlham Əliyevin hesabına pulları yığıbsınız. O pullardan, xaricdən gətirin, bircə hərəniz 1 milyardı. Qoyun Azərbaycanda yeni şehir açın. Qoyun Azərbaycan xalqı bugün zillət içində, pis vəziyyətdə yaşamasın. Bu milləti qaldırmayın bu dövlətin üstünə. Bu prezidentin üstünə bu milləti qaldırmayın. Qoymayacaq olsanız da siz. Mən çıxacam meydana, çıxıram. Bir-bir sizi gəlib kabinetlərinizdən çıxardacaq. Sizin aldığın o villaları bir-bir aparıb o qaçqınlara verəcək. Bir-bir o belə də pensiyonerlər aparıb orada tuturacaq. Onda siz görək nə dəyişdiniz? Qaçqınlar demişkən, bu günlərdə millət vəkili Çingiz Qənzadə bildirdi ki, 25 ildir qaçqın statusu ilə yaşayır, qaçqın və məcburi köçkünlər. Neçə il yaşamalıdırlar bu qaçqın statusu ilə? Siz necə hesab edirsiniz? Qaçqın statusu ləğv edilməlidir. Bəs bu insanlar necə yaşayacaq? Siz necədir? Biz birinci Dağlıq Qarabağ məsələsini həll eləməliyik. Dağlıq biz öz işğal edilmiş ərazilərimizi işğaldan azad eləməliyik. Onu da qoymurlar. Hakimiyyətin ən yuxarı eşolanda oturan məmurların biri bu günlərdə müsahibə vermişdi ki, bugünə qədər gedən proseslər hamısı yalandır. Gör ki, bundan siyasi məqsədlər üçün istifadə edirlər, biznes üçün istifadə edirlər Dağlıq. Ayıbdır, bəs onda siz niyə oturubsunuz orada? Ona görə də bu qaçqınlar yazığa birinci şərait yaratmaq lazımdır. Şərait yaradılsın ki, o qaşqın geçsin, işləsin, özünə çörək alsın, onun evini, eşiyini qoyub gəlibdir. Ağdamda, Füzulidə, Cəbrayildə, Laçında, Şuşada. İndi gəlin nə qarmalıdır, onu da çörəyini kəsək, ondan sonra nə qarıyaq. Bu, biz siz nətədir, xanım, o milyardı olan məmurların arzularıdır ki, o qaşqınları da buradan bu nərazı kütləyə qoşsunlar. Məsələn, Azərbaycanda xaricdən maliyyələşən və keçmiş belə deyək, bir gün hakimiyyətin daxilində müəyyən qüvvələrin müxalifəti olan da bunu arzu eləyir. Pas verirlər də, hansı ki, deyirlər qalxın ayağa, vay müxalifət, get təşkimləşdir, qalxın ayağa prezident. İndi bunlar bircə məndən çəkinirlər ki, bunlar buradan qalxarlar, Hafiz Hacıyevdə dəstəsindən buradan qalxar, burada nə olacaqdır?
Mən prezidentin müdafiəliyəm bir adamam. Niyə onu mən müdafiə edirəm? Qocamatım düzdür, mənə yazırlar ki, sən dediyin qardaş, dediyin adam niyə bu işləri görmür? Ay mənim millətim, mənim qardaşıma imkan vermirlər ki, axı bu işləri görsün. Qardaşım yazının başı qarışıdır xarici səfirləri qəbul, xarici dövlətlərdə iş görmək. Daxildə 1000 dənə məsələ var. Bunun hökuməti hara baxır onda? Yəni dediyim odur ki, bu gün o qaşqınları da istəyirlər ki, çörəyini kəssinlər, onların o qotlarını kəssinlər. Onlar da qoşulsun buraya. O sahəyə baxan məmurun özünün bir 100 dənə villası var. İl onun vicdanı olsun, beşini satsın, həmin o qaşqınlara besin. Sən xanım, söhbət burada gedir. Bunların bugün nə balalar Azərbaycandadır? Ən gözəl dövlətlərdə satsan bunların yaşayış yerləri. Nazir tanıram ki, bursan Yesuntikidə böyük sanatoriya tikdiribdi. Türkiyədə, Bodrum'da... Xahiş edirəm, həmin o sanatoriya tikdirən nazirin adını çəkə bilərsiniz? İstəmirəm deyəm, özü bilir. İndi özü hər halda becək, nətər yatacaq, onu bilmirəm sizin bu şeyə. O çox narahat olacaqdır. Onda vicdan olsun. Ona prezident böyük ehtimad göstəribdir. O, Yesuntikidə tikdirdilər evləri, şey, sanatoriyanı. El Azərbaycanda tikdirərdi, buradakı bizim elə qaşqınlar, kasıflar, obisi, obisi gedib orada müalicə olunardı. Yəni bunlar artıq Azərbaycan xalqını elə bil bunlara tapşırıbsa, bunlar da hərrəcə çıxarıblar. Bizim millətimiz də elə yapışırlar bir nəfər ya, prezident, ay kişi, ay millətim, ay sizə qurban olum. Gedin yapışın, pensiyanı alamırsansa Səlim Müslümovun yaxasına, sənin kartın Səlim Müslümovun cibində nə gəzir? 50-50 işləyirsiniz. O da gətirib əlbəttə 5 mərtəbəli yoxlab 10 mərtəbəli də villa çəkəcəkdir. Sənin niyə bir dəfə sənin taxlına ayrılan subsidiyanı bu günlərdə sipsoku çıxdı məmurlar yeməlidir. Sən də bir özünün haqqını tələb elə ki, mən bugün kənd təsərrüfatından məsul oluramsa, bu kənd təsərrüfat naziri mənim belə də çörəyimə şərikdir. Sizi inandırım xanım, bugün Azərbaycanda kənd təsərrüfatı prezident neçə illərdə pul ayırır. Bilirsiniz də kənd təsərrüfat illərindədir. Nə qədər yeni istehsal sahələri yaranmasından pul ayırır. Nə qədər işlər prezident görür. Bunların buraya, bunlar da aparıb hamısını özləri ciblərinə qoyurlar. Bir manatlıq malı 10 manata formu teliflər. Bu hamısı Rabitə Nazirinin istintaqı da verdiyi ifadələrdir. Məhkəmədə çıxan oraya faklardır. Bunlar bax bu ölkəni belə dağıdıblar. Hafiz müəllim, son vaxtlar bir məsələ diqqətimi çəkir. Təkcə mənim yox, demək olar ki, bütün insanların. Demək, Milli Məclisin plenar iclasında demək olar ki, bəzi millət vəkilləri Azərbaycanın sadə vətəndaşlarını aşağılayan fikirlərlə çıxış edirlər və onlara dırnaqarası yol göstərirlər. Niyə belə edirlər? Axı, onlar bizdən də öyle axı. Məsələn, bugün mən də oxumuşam, baxmışam, o bir dənə su məsələsini qaldırır bir deputat. Axı, onlar harınlaşmış insanlardır, onların bu millətə aidiyyəti yoxdur. Onlar seçilmişdir, onları orada təyin edən adam bir onlara göstəriş verir ki, millətin əsəblərinlə oynayır, milləti qıcıqlandırır. Bunların çiləkləri çatıb millətin içinə çıxa bilmirlər. Çıxsalar daşqalaq eləyəcəklər. Axı, millət bu gündədir. Bugün 200 manat maaş alan müəllim, 200 manat pensiya alan pensiyacı gedib onların o tələblərini ödəyə bilmir, o malı ala bilmir. Ona görə də onların hamısı bəyək dedim, çalışırlar ki, xalqı qıcıqlandırsınlar, qaldırsınlar ki, meydanlara çıxsın. Bunlar bu yönündə ciddi işlər aparlar və buna da nail ola bilməyəcəklər. Mən deyirəm, nə qədər mən varam, İlham Əliyevə imkan verməyəcəm ki, xəyanət olsun. Amma ətrafında olan, ona qarşı xəyanət edənlərin hamısı yaxın günlərdə cəzalarını alacaqlar. Hafiz müəllim, son sualımı vermək istəyirəm. Amerika Birləşmiş Ştatlarında keçirilən prezident seçkiləri zamanı, daha doğrusu seçkilər ərəfəsində belə informasiyalar gəzirdi ki, Hafiz Hacıyev həm namizədlər xanım Clintonla, həm də Trumpla yaxından dostu və əlaqələri var. Yəni tanışlıq əlaqələri var. Siz isə heç bu barədə yəni başqaları bu barədə danışdı, yazdılar, siz heç danışmadınız. Hanım, bilirsən, mən siyasətçiyəm, mən nazir işləmişəm. Nazir olanda, mən Vaşinqtonda olanda, bizim bu vaxtı səfirimiz Hafiz Paşayevlə birgə Vaşinqtonda bir tədbir keçirmişik. Həmin tədbirə Hillary xanımı da dəvət eləmişik. Orada bizim görüşümüz olubdu, şəkillərimiz də var. Bu, elə bir qəbahət deyil. O cümlədən qəbahət mənada demədim. Bəs hazırda indiki prezident Trump-la? İndiki prezident Trump-la da bizim münasibətlərimiz olub. Mən Ziya Məmmədov kimi bundan siyasi şantaj kimi istifadə eləmirəm. Şahsi təzyiq kimi istifadə eləmək istəmirəm ki, mən Trump-la dost olmuşam. Bir gün də Trump-dan istifadə edib Azərbaycanda hakimiyyətə gələcəm. Belə şey yoxdur. O Ziya Məmmədovun oğlunun işidir. Gedə o prezidentə xəyanət edən oğlu var. Anardı nədir o? Onun işidir ki, keçsin Trump'ın qızının şəklindən öz şəklini yaysın. O bizim tərbiyəmizə yaddır. Biz görüb götürmüş insanları, onlar sonradan görənlərdir. Azərbaycan xalqı seçir prezidenti, Trump seçmir. Gedər Ziya Trump'la orada Amerikada işləyər. Ziya hələ o rüşvət oğradığı pulları
Heydər Əsədov uğradığı pulları ortaya qoyarlar, ondan sonra Azərbaycandan tərcih edirlər. Ona görə də bizim nə dostluğumuz da var, münasibətlərimiz də var, biz onu qabartmırıq. O öz işin, öz yerində. Amma biz bu Azərbaycan xalqına xidmət eləməliyik, bunlar isə xidmət eləmir. Ona görə Ziyan Məmmədov onu çox qabardırdı ki, Ziyan Məmmədovun etdiyi bu növ cinayətlər, ondan onun oğlunun prezidentə etdiyi anti İlham Əliyev koalisiyasında Avropada qərbdə birləşməsi o üzə çıxıbdı. Və bununla istəyirdi ki, Trump'ın qızından şəkillərini yaysın ki, mən bundan dostum. Trump gəlib bizim daxil işlərimizə qarışandım, gəlsin öz işlərindən məşğul olsunlar. Azərbaycanın prezidenti var, bu gün o da hələ çox gözəl idarə eləyir, ətrafı imkan vermir, ətrafın hamısı ona xəyanət edir, bunu da qarşısı alınacaqdır. Hamı görəcək ki, Azərbaycanda vəziyyət var. Mən də üzüm tutub qardaşıma deyirəm ki, bu 300 milyondur, mən dilənərəm küçələrdən, o 300 milyonu mən gətirim, ödeyim, bu tarif şurasının qərarını ləğv eləcəksin. Bunlar xəyanətkarlar, bunlar sənə xəyanət etməkdən ötürü bu addım atırlar. Hafiz müəllim, Kanal 13-ə gəldiyinizə maraqlı söhbətə görə təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdaram. Bu qədər. Kanal 13-ün dəyərli izləyiciləri. Görüşərik, Allah əmanət olun.